Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı vətəndaşlara müraciət edib. Müraciətdə bildirilir ki, gələcəkdə həftə sonu bu tipli karantin sərtləşdirilməsi olarsa, yüzlük xidmətində olan xırda çağırışların çox olmaması üçün vətəndaşlar dərmanların alınması və digər bu kimi məsələlərin əvvəlcədən həll etsinlər. Təbib sədri bildirib ki, həftə sonunda yüzlük xidmətində olan çağırışların sayı artdığı üçün ünvanlara çatmada müəyyən qədər ləngimələr olub. Ramin Bayramlı qeyd edib ki, təcili yardım xidməti gündəlik olaraq ünvanlara gedir. COVID-19-la bağlı müayinələr aparır və nümunələr götürür. Lakin küçəyə çıxma qadağası ilə əlaqədar vətəndaşlar ən kiçik şikayətlər üçün də təcili yardıma müraciət ediblər. Bundan əlaqədar olaraq da gündəlik çağırış sayı 800-ədək artıb. Sərt karantin qaydalarının tətbiq edildiyi şənbə və bazar günlərində Azərbaycan vətəndaşlarının çox ciddi həmrəylik nümayiş etdirdiyini deyən Ramin Bayramlı əlavə edib ki, əksər insanlar karantin qaydalarının tələblərinə ciddi şəkildə əməl edib.